Herkese salam dostlar. Yepyeni bir video ile karşınızdayım. Ben İbrahim. Bu benim ilk facecam'li videomdur. Bundan sonra artık birbirimizi görebileceğiz. Yani daha doğrusu siz beni görebileceksiniz. Gördüğünüz gibi burada 3 tane Türk var. Arda Güler, Kerem, bir de Hakan. Bu üçünden biri ilə əgər biz gol ata bilməsək, kadrodakı ən güclü oyuncunu siləcəyik. Rəqibin də kadrosuna baxaq. Rəqibin də kadrosu qəşəngdir və biraz çətin olacaq buna gol atmaq bu üçü ilə. Amma yenə də biz yoxlayaq. Görək nə olur. Bundan sonra artıq videolar facecam'la gələcək böyük ehtimal. Elə ümid eləyirəm. Yəni YouTuber olmaq yolunda davam edirik. Rəqib də başlayaq, görək nə olur. Harry Kane'in vuruşu ilə başladıq. Vinicius Junior. Rəqib yaxşı gəlir. Vega top. Türk, niyə belə eləyirsən ki, Arda? Birinci səfərdə topa toxunursan. Normal pas ver də. Kerem. Kerem, sənin mən. Neyse. Söyüş söyməyək. Mədəniyyətimizi qoruyaq. Nuno Mendes, Hakan, Kerem. Aha, Arda qaçır. Arda. Aha, Arda. Ne yaparsam olmuyor eskisi gibi. Sevmiştim ki 3 gol atardık. Dəqiqə 12'de dedim ki canımız kurtardı. Alınmadı o da. Görək də Arda. Olsa takımda elə güclü oyuncu yoxdur. Heç olmasa ən güclüsünü də silməyək də. Bəlkə alasız. Bizim müdafiə şey eləyək. Topla aralığı yoxdur. Qaç. Pasa bax bir dənə. Raul. Ora niyə boşladın Nuno Mendes? Salamatçılıq. Qaqaş nəsə yoxlamaq istəyir. Prosta yəni qabilə girmir və. Saka. Yaxşıydı. Pis deyil. Saçımızı da düzəldə yarı yerdə. Yaraşıqlı çıxaq da ilk video. Yaşındayım, yakışıklıyım. Biraz donma oldu elə bil ki. Qaqaş internet. Şimdi oha. Şimdi qaçan. Qaldır. Ona yox ba. Mən o qədər xətt çəkdim orada, o qədər baraj doldurdum ki, getsin Türk oyuncuya çatsın. Getdi hara attı topu. Oyunun bu giz-giz səhvlərini düzəltsələr, gül kimi oyundur. Raul. Elə oralardan vuracaq. Bir ehtimal. Vurmadı. İndi vuracaq. Qoyaram sən vurasan oradan. Kim qaçır? Allah haqqı polnu gol ata bilərəm qaqaşı. Prosta məqsəd Türk oyuncularla atmaqdır. Bu birisi oyuncularla gol atmıram da, yəni atmaq olmaz. Məqsəd budur. Sırf
O 3 Türk oyuncudan biri ilə qol atmaqdır. Birinci time qurtarır hələ 0-0. Deyəsən kadromuzdan biri ilə sağollaşmalı olacaq məcbur. Virgil van Dijk, Arda. Gəl. Ona yox da, ona yox. Niyə onu atırsan? Əsəb sinir eləyirlər ya adamı, Allah haqqı. Hakan, sən neyinirsən burada, ay Hakan? Gəl hücuma da, qaqa. Kerəm. Qaç Arda. Vur Arda. Vur. Aa, penal. Penaltı. Penaltı kazandık. Penaltı kazandık. Ay Mbappe yer git buradan. Neyirəm səni? Eləcə Arda ilə də vuraq. Səhərdən Arda özünü götür. 78 vur. İndi bunu vuranmasın bir dənə Arda. Dəlxana olacaq bu. Attention, il va falloir travailler sur le Canadian. Arda Gol. il est pas Gol. Arda Güler. Halaldır. Məndəki Fener kartıdır. Çoxdan gəlmişdi. O vaxtdan almışdım. Təzə kartlarını çıxarda bilməmişəm deyə elə bu da qalıb. Neyse, bugün en azından oyuncumuz silinmədi. Qaldı özümüzdə. Trendyol mesaj. Sorry dostlar. Qaqa yaxşı. Bu videonu böyük ehtimalla sabah atacağım mən. Bir gün qabaqcadan çəkirəm. Arda Güler. Arda Güler. Arda. Hamısını yarımçıq dizdirdilər ya adama. Danışamadım. Öldü. Arda öldü. Çiğni çıxdı Arda'nın. Mbappe karşı karşıya. Gole gidiyor. Mbappe. Real Madrid'in parıldayan ulduzu rəqib oyundan çıxdı. Niyə mən hər videomda rəqib oyundan çıxır? Görürsünüz olsa, yəni o qədər professional oyuncuyam ki, rəqiblər də öz bilməli, qaçırlar hamısı. Özdə Ya restoranı yağmur bastı, herkes kaçışıyor. şeydə də olmuşdu bax. 2020'nin oyuncularıyla oynayanda da belə olmuşdu. İndi də belə oldu. Neyse. Yine bu videoda tamamladık. Belə nə olacaq? Çıxda da aydadır. Bu arada birdən inanmayanlar ola bilər. İndi insanlıqda. Mən sizə göstərim. Bu mənim ilk oyunum idi. Maç keçmişi. Elə, bu videonu sabah paylaşacağım elə bir ki. Ayın neçəsidir? Ayın 21-idir. Ən tez oynadığımı dünən oynamışam. Yəni əslində bugün gecə də onu da uduzmuşam. İndiki oyunumda üstündən başlı bir gün keçib. Bunu da oynadıq, rəqib oyundan çıxdı deyə 3-0 udduq. İndi isə oyuncu silməyək də day. Hal-hazırda çünki məqsəd qalmadı oyuncu silmək. Arda Güler sağ olsun oyunu xilas elədi. Penaltini qazandı, vurdu. Neyse dostlar. Bugünlük məncə yəni bu qədər bəsdir. Yəni video yaxşı alındı mənim fikrimcə. Biraz qısa ola bilər çünki rəqib oyundan qaçsa oyunun yarısında. Prosto udduq da yəni. Challenge oldu. Yerinə yetirdiyi challenge. Səhv bir şey yoxdur. Neyse dostlar, sağ olun. Özünüzə yaxşı baxın. Gələn videoda görüşmək ümidi ilə. Bay bay.